Evdən qadın, alkol fen kitabxanasının xəyalı üzrəyəm. Boş vaxtlarında kitab oxumağı, müfadə etməyi çox sevirəm. Mən bugün sizə bayatlar haqqında danışmaq istəyirəm. Bayatlar ta qədim devirlərdən bəri xalqımızın həyat tərzinə, hiss və düşüncəsinə, adət ənənəsinə sırf bağlanmışdır. Müxtəlif mərasimlər kimi bayatlar da əsrlərdən əsrə, şəhərlərdən şəhərə, kəndlərdən kəndlərə indiyənə kimi səyahət etmiş, ta indiki devrimizə qədər gəlib çatmışdır. Toy mərasimlərində səslənən toy mahnıları, halaylar bayatlardan yaranmış və yaranmaqdadır. Mən bugün sizlərə nənələrimizdən eşitdiyim bir iki bayatını demək istəyirəm. Qardaş qoyun göndərdi, kəsti qoyun göndərdi. Sərindən, soğuqatından sözün söhbətini göndərdi. Samaların dik durur, üstündə çaylık durur. Qurban olun qardaşa, at üstə gölçək durur. Yağış yağar, qar olar. Qar yağar, tufan olar. Qardaş gələn yollara bacılar qurban olur. Əzizim balabanı, asta çal balabanı. Hamının balası gəldi, bəslənim balam hanı. Çəkilə bax, çəkilə, çəkil yerə tökülə. Qiyamət o gün qopar, iyin yerdən çəkilə. Oğlanlar girər bağa, çiğini dəyər yarpağa. Oğlanlarda nə qaydadır, maxsız gedər torpağa. Ot tutduğu kilim yandı, bala bala deyməkdən ağzımda dilim yandı. Mən aşıq lalasınla, gülümlə lalasınla, ana istəyərkən həməşə laylası balasınla. Gələn yanıma gəlsin, qadan canıma gəlsin, hər kəsin dərdi varsa dursun yanıma gəlsin. Zilfinin sona yer. Yüzümün təbib yığılsa verməz bir ana yer. Ben ölkələr nərgizdə, mən qorxaqam o qara torpaqda, alar cavan yiğitlərimizi o torpaq altına gizdər. Gün dəyilsin dağlar sinəsinə, kaşk və zərbaycanımız şad olsun, çəksin bizi kimi qocaları sinəsinə. Ələmin vətən yaxşıdır, köynəyə kətən yaxşıdır. Gəzməyə qərb ölkələr, ölməyə vətən yaxşıdır. Yaşasın Azərbaycanım, qara dumanı üstümüzdən götürsün. Allah düşmana nəhlət eləsin, Azərbaycanımız ucalıb, bayrağı qalxıb böyüsün.